السلام عليكم ورحمة الله وبركاته. رياض şəhərindəyəm. Burada məscidin yanında satılan bir meyvə çox diqqətimi çəkdi. Bildiyiniz limon. İlk dəfə görürəm bu həcmdə limon. Ha, baxın. Əlin həcminə nisbətən 3 dənə limon götürmüşəm. Əslində bunun adı turunçdu. Turunç. Hədisdə də keçir bunun adı. Bizdə buna limon olaraq baxırlar. Böyütülmüş limon. Deməli qardaşlar, bu da bayaq çəkdiyim limonun kəsilmiş versiyonu. Az öncə kəsdim. Çox möhtəşəm iyi, çox möhtəşəm dadı var. Deməli bu qırağında olan ağı ilə bərabər yeyilir. Bu içi də hətta dadı ortanı tutsun deyə. Nə tam turşu olmur, nə tam şirin. Bu hissəsi şirindir. İçi isə limon dadındadır. Subhanallah. Çox dəhşət dadlı bir meyvədir. Hədisdə də keçir. Sahih Müslümdə bu.